Buduq dili ana dilimdi. Ana dilimizdi. Hə, buduq dilini ezber üzüm bilirəm, üzüm yaddaşım var, saxlamışam buduq dilini. Yaşı 90-ı haqlamış İntizar Kərimova Xaçmazın Ağyazı Buduq kəndinin yaşlı sakinlərindəndir. Buduq dili onun ana dilidir. Süftə mezdə qüdi zın buduq mezdən al bir qalab acı. Zınac bir Qalam aşkı, yəni ana dilivi. Göməzdin ha? Göməsinə, göməsinə. Bazar bax görə, bazar bax da. 7 övladı olan İntizar Kərimova nəvə nəticəsinin sayını itirib. Əziz 17 nəvə? Yoxsa bunu kim müsbət insan? Nəvə dayan. Nəticələr sayımda mən. Qızı Rəhiməx səyahət tutub yazır pozu. İntizar nənənin 17 nəvəsi, 34 nəticəsi, 3 kötcəsi var. Yanında olmayan övladları, nəvələri tez-tez ona baş çəkir. Rəhmət danışır ki, buduq dilini anasından öyrəndiyi kimi, o da öz uşaqlarını öyrədi. Ancaq gənc nəsil dilə öyrənməkdə elə də həvəsli deyil. M Mən bura gəlirəm məsələn anamla, məsələn əmmin arvadı Rəhmətə gedib onunla danışırdım, bibilərim Rəhmətə gedib onlarla danışırdım. Yəni onlar o gedib uşaqlarla da məsələn görürsən, danışırığı, yəni uşaqlarla belə İntizar Kərimova danışır ki, böyüklərə baş çəkmək bu düğlərdə də əsas ənənələrdəndir. Qohumları Baharət Pənahova ilə Hənifə Əliyeva da tez-tez onu yoxluyor. Ana dillərində danışırlar. Dilimiz hələ ki görürsən ki, köhnələr danışır, oca yeni nəsillər hələbiki dil itmək üzrədədir də, belə çıxır. Yeni nəsilə bu düğ dilini daşıya bilmir. Evdə nəvələrdir, bilmirlər. Nəsə, nə bilim, təbliğ eləyə bilməmiş. Mənim anam, atam Həmişə biz balaca uşaq vaxtında anamın ağzından buduq dili qürəmişik biz. biz bu Onu danışırdıq biz. Azərbaycan da yaşayan milli azlıqların dil və mədəniyyətlərinin qorunması ilə bağlı 1992-ci il dil imzalanan prezident fərmanında ana dilinin inkişaf etdirilməsi haqqında bənd də var. Elə səslər var ki, Azərbaycanda yoxdur. Məsələn, Çin. Məsələn, Çer. İxtisaslı dilçi olan adı gözəl Haciyev bir neçə il əvvəl öz təşəbbüsü ilə butuq dilinin latın qrafikası əsasında əlifbasını hazırlayıb. Bu dil itmək üzrədir. Onun yaşaması üçün mütləq yazılı dilə keçmək lazım gəlir. Əgər yazılı olsa, ələldə maraqlı nəsə olsa, keçmişi ilə bağlı, bugünü ilə bağlı biz nələrsa ə çap eləyə biləcəksək bəlkə də bəlkədən yaşayar. Buduq dili və xalqın tarixi haqqında tarix elmləri doktoru Vaqif Piriyevin Buduq və Buduqlular adlı kitabı 1994-cü ildə nəşr olunub. Adgözəl Hacıev deyir ki, Kiril əlifbasında çap olunmuş həmin kitabın latın qrafikası ilə nəşr olunmasına bu gün də ehtiyac var. Təkrar nəşr etdirmək olar. Onun üçün də sponsor lazımdır, onun üçün də yanan ürək lazımdır. Ayel Arxunun uzaq ala, uzaq undarda bodalı keçir. Hazır gözəl Hacıyev indi uşaqlar üçün Azərbaycan nağıllarını buduq dilinə tərcümə edir. Bir səhifəsi Azərbaycan, bir səhifəsi buduq dilində olacaq kitabın yeni nəsle ən yaxşı töhfə olacağını düşünür. Sponsor tapılmasa da gərək özüm hansısa yolla onu çap etdirim. Çünki biz nəyi çap eləsək, o gələcək nəsil üçündür. Ağyazı Buduq kəndində yaşayan Buduq icmasının nümayəndələri dillərinin zəngin qrammatikası olduğunu, yazı dili olarsa dilin daha da zənginləşəcəyi qənaətindədirlər. Fadedicilər yoxdur bəzi xalqlarda. Uğurlar rus dilində dediyimiz kimi, ancaq Buduq dilində uğurlar var. Məsələn, aşxarı. Demək qadın gəlir. Aşxarı kişi gəlir. Aşxarı heyvan gəlir. Biz məsələnçi buduq dilcə danışırıq da indi soruşulur da. Böyüklər danışır. danışır. Danışı. İndi bizdə də az az o tərgitmiş o hə o dili də o tərgitmiş o buduq dildə yavaş-yavaş itirir. 2016-cı ilin Azərbaycanda multikulturalizm ilə elan olunması ilə bağlı ölkədə yaşayan xalqların fərqləri haqqında çap olunan kitabda Buduq fərqləri də yer alıb. Bundan başqa, Buduq dilində atalar sözləri ayrı-ayrı müəlliflərin kitablarında yer alıb. Bu dilin inşafı ilə bağlı Azərbaycan Dilçilik İnstitutunda hansı işlərin görüldüyünü öyrənmək istədi. Ancaq telefonlarımıza cavab verən tapılmadı. İntizar Kərimova deyir ki, onun kimi yaşlılar ana dilini yaşatmaq üçün əllərindən gələn edillər. Mən uşaqları hamısına deyirəm ki, ana dilini itirməyin. Qalanlarsa gənc nəslin. Və bu sahə ilə məşğul olan qurumların üstünə düşür.